İyunun 14-ü saat 10:00-dan etibarən Ermənistan silahlı qüvvələrinin bölmələri Vədi rayonunun arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxtəvan müxtəlif respublikasının Sədərəh rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinə yenidən müxtəlif çaplı silahlardan intensiv atəş açub. Müdafiə Nazirliyinin məlumatına görə ordumuzun bölmələri tərəfindən cavab tədbirləri görülür. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.